Futbol üzrə Azərbaycan 1-ci divizyonunda ilk dövrəyə yekun vurulub. Mövsümün ilk yarısında keçirdiyi bütün ev oyunlarını Saatlı Olimpiya kompleksinin stadionda keçirən İmişli 2023-cə evdə başlamaq istəyir. Futbol Info Azı açıqlamasında komandanın baş məhsisi Ruhid Usubov Heydər Əliyev adına İmişli şəhər stadionunun hazırki vəziyyəti haqqında məlumat verdi. O, ikinci dövrənin ev oyunlarını doğma arenalarında keçirmək niyyətində olduqlarını dedi. İkinci dövrənin ev oyunlarının evdə oynamaq istəyirik. Yəni, özünüzə baxırsınız, görürsünüz ki, yəni, stadionda çox dəyişikliklər var. Əsas qərarı da Peşəkar Futbol Liqası verəcək. Motortu çox bərbad vəziyyətdə idi. İndi özünüz görürsünüz ki, çox dəyişiklik var. Yəni, su sistemində yox idi. Bilirsiniz ki, o məşqdən sonra, oyundan sonra uşaqlar yonub çimməlidir. Bəs ona görə də o vəziyyəti aradan qaldırdıq. Çox çətinlikləri aradan qaldırmışıq. Usubov qış fasiləsində bir sıra futbolçularla yollarını ayıracaqlarını və heyətə yeni oyuncuların cəlb olunması üçün əllərindən gələni etdiklərini bildirdi. Təzə oyuncularımız olmalıdır. Yəni, onlarla danışıq aparırıq. Büdcəmizə uyğun addım atacaq. Yeni transferlərlə fikirləşirik. Yəni, yenə dediyim kimi, yenə də büdcəyə gəlirik. Xərclərimiz bizim çoxdur. Yəni, imkan vermir ki, yeni oyuncular gətirək. Yəni, xərclərimiz həddindən artıq çoxdur. Çünki iki stadionu biz icarə ödəyirik. Biz çalışırıq ki, bölgədə futbolçular inkişaf eləyə, əsasda yerli uşaqlara üstünlük verək. Yəni, cavan kadrları üzə çıxardıq. Qeyd edək ki, İmişli ilk dövrədə keçirdiyi 14 qarşılaşmada 13 xal toplayıb. Komanda hazırda turnir cədvəlinin 14-cü pilləsində qərar tutub. Bəhruz Musayev, İmişli.